2023-2023-cü illərdə Prezident İlham Əliyev tərəfindən bir çox sosial-iqtisadi xarakterli olmaqla ümumilikdə 6080-dən çox fərman və 14290-dan artıq sərəncam imzalanıb. Bu barədə Prezident Administrasiyasının vətəndaşları müraciətləri ilə iş şöbəsinin müdiri Süleyman İsmailov məlumat verib. Onun sözlərinə görə, əhalinin sosial müdafiəsi xüsusilə ən həssas kateqoriyadan olan insanların sosial təminat məsələləri, bütövlükdə əhalinin sosial rifah halının yaxşılaşdırılması hər zaman Prezidentin diqqətində olub. Bu sırada şəhid ailələrinə və müharibə ailələrinə qayğı xüsusi yer tutur. Onların təqaüdü ötən dövrdə 6 dəfə artırılıb. Şəhid ailələri və müharibə əlilləri üçün mənzil təminatı proqramı 5 dəfə genişlənib. Təkcə son 3 ildə bu qəbildən olan insanlara dövlət tərəfindən 5300, ümumilikdə isə 14100 mənzil və fərdi ev, eləcə də müharibə ilə əlaqədar əlilliyi olan şəxslərə 7500 avtomobil verilib. Bundan başqa, post-müharibə dövründə dövlət başçısının göstərişi ilə 124000 şəxsə 309000 xidmət göstərilib. Heydər Əliyev fondu Vətən müharibəsi qazilərinin xaricdə müalicəsi, yüksək texnologiya protezlərlə təminatı istiqamətində önəmli işlər görüb, deyə Süleyman İsmailov bildirib.